Yaşmaqla özünü örtüb, adının belə bilinməsini istəmir. Gizlənir, çünki övladlarının ona görə təni işitməsindən qorxur. Bilinməsin ki, anaları küçə süpürüb, çörək pulu qazanır. Gizlənləsə heç bir qanunsuz işi yoxdur. Əslində, onun özünü qanunsuz işlədirlər. Gündə 12 saat. İşlədiyi əlavə saatlara görə də ödəniş etmirlər. Yox, istirahat günümüz yoxdur. Yaxşı olsaydı, bizə bir dənə xadını versəydilər, çılmaz həftədə. Ya ayda çılmaz iki dəfə xadını versəydilər, yaxşı olardı. Xadınsız işləyirik. Bayramları da işləyirik, xadınları da işləyirik. Xadimə Yasamal rayon 56 salı mənzil kommunal istismar sahəsində işləyir. 206 manat maaş alır. Deyir, ancaq subay vaxtı istirahat edib. İndi hər gün işləmək məcburiyyətindədir. Evdə uşaq var, bir onlara vaxt ayıra bilmirik, bir evdə iş görə bilmirik. Bədənimiz də ağrıyır axı, biraz özümüzə görə də bir dincəlmə lazımdır axı. Daimi gecə gündüz işləsən, üç uşaq anası, məktəbli uşaq nətər olacaq? Əlbəttə xadını istəyəcəyik. Xadını yaxçıdır. Biraz ayaqlarımız dincələr də. Vüqar Səfərli öz-özünün müdürüdür. 18 ildir qəssab işləyir, amma indiyə qədər nə vaxt istirahətə getdiyi yadına gəlmir. Deyir, dükkanın qapısını bağlayıb istirahətə gedə bilər, amma o zaman da pulsuz qalacaq. Çox düşünürəm, özüm də istirahətçil adamım. Xoşlayıram istirahət eləyəm, amma ancaq eləyə bilmirəm. Və həsrətlə baxıram ki, onlara, kaş mən də gedəydim arasa. Əslində belə olmalıdır, 12 ayın, 11 ayın işləyirsən, o qədər pul qazanırsan ki, bir ay da ailəyi götürüb gəyirsən istirahətə. Amma burada bu mümkündür. 12 ay yox, 15 ay işləsən də cənə gedəməyətsən. 20 ay da işləsən, gedə bilməyətsən. Burada mümkün deyil. Beynəlxalq Əmək Təşkilatının son statistik məlumatlarına görə, dünya miqyasında 400 milyondan çox insan həftədə 49 saat işləyir. Azərbaycan Əmək Məcəlləsinin 89-cu maddəsində yazılıb ki, İşçi gündəli 8 saat, həftədə isə 40 saatdan artıq işləməməlidir. Sosioloq Cavid İmamoğlu deyir ki, istirahətsiz iş ailədə uşaqların diqqətdən kənarda qalmasına səbəb olur. Bu da yaxşı gələcək vəd eləmir. Az təminatlı ailələr, harada ki, valideynlər, ata və ana səhərdən axşama qədər iş saatlarından artıq işləyirlər. Hətta həftə sonları, şənbə günlərini belə işləyirlər. Onların uşaqları ciddi psixoloji sarsıntılar alır. Yəni, uşağa vaxt ayırmağa konkret vaxt yoxdur. Yəni, məcburdurlar uşağın təhsil, sağlamlıq, sosial ehtiyaclarını qarşılamaq üçün bu qədər çox işləsinlər. Amma uşaqları artıq itiriblər. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mətbuat katibi Fazil Talıbov deyir ki, sahibkarlıq sayəsində yoxlamaların dayandırılması haqqında qanunvericiliyə uyğun olaraq əmək müfəttişliyi müəssisələrdə yoxlama keçirmir. Fərdi şəxslərin müraciəti əsasında şikayətlərə baxılır. Bu il işçilərdən şikayət daxil olmayıb. Hər hansı müəssisədə işçilərin iş saatından artıq və qeyri iş günlərində işlədilməsi ilə bağlı qanunvericiliyə riayət olunmamasının araşdırılması da vətəndaşların müraciətinə əsasən həyata keçirilir. Və vətəndaş müraciətlərinin araşdırılması zamanı qanunvericiliyin tələblərinin pozulması halları aşkar edildikdə də İnzibati Xətalar Məcəlləsinin müvafiq maddələri əsasında aidiyyatı işə götürən barədə inzibati məsuliyyətə cəlb edilmə tədbiri görülür. Eyni zamanda işçinin pozulmuş hüququ bərpa edilir. Xadimə günün istisindən, belinə bağladığı yükündən bir neçə dəqiqəliyə azad olmağa gedir. Nahar vaxtıdır. Gündə 12 saatlıq işə başa gələn çörəyin arxasınca tələsir.